Hörmətli mücazlar, köy vaxtdan bəri gəmin durğan antiradarımız gəldi, gördü sıla Madeyin Koreya. Ey muhumu, hörmətli mücazlar, bizə dənələ bağlıramız heç kaçan, paçıyla bağlıramız, inazı açamız. Neoline 7700S radarımız gəldi. Köy vaxtdan bəri gəmin durğadır. Və az görsəniz, kimə gərək olsa yenə bir paçı, bir blok gəldi yenə. Həmməsi en ahırgı proşikisi ilə birgə işləngən, en ahırgı abnaliyyələri işləm tutduq yine. Firmanı özü ilə açıb, proşikiyyəti tərk qoyduq. İşte bu işu bizərə yardan, vaxtımız getməsi üçün, iyi kreditlərimizini işi asan biz bitişi üçün. Xulyası yine kime gerek olsa yine bir paşı geldi, xulaq alsa həmmə getədi. Bundan taşqara məli yüklərimiz uzun köp, həməsini göstərimiz. Bəhtəli açılmanın nəsələrimizin bayına, bunu göstərimiz.